Galanews.com saytı xəbər verir ki, İranda yeni növ koronavirusa qarşı mübarizə çərçivəsində ordu tərəfindən paytaxt Tehrandakı yarmarkada 2000 çarpaylıq müvəqqəti bir xəstəxana yaradılıb. Quru qoşunları komandanlığı tərəfindən tikilən 2000 yataqlı şəhid hicrəti xəstəxanasının açılış mərasiminə general-mayor Seyid Əbdürrəhim Yəhudinin də qatılıb. Tehran Beynəlxalq Sərgisi şəhərciyində qurulan xəstəxananın ehtiyac olduqda 1000 çarpaylıq artırılma gücünə sahib olduğu bildirilib. Xatırladaq ki, Çində ortaya çıxan COVID-19-a ilk yoluxuma 19 fevralda İranın Qum şəhərində qeydə alınıb, sonra isə bütün ölkəyə yayılıb. Bugünə qədər ölkədə 24.811 nəfər virusa yoluxub, 1934 nəfər isə həyatını itirib.